Xəzər rayonunda sürücünün xəsarət alması ilə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. UXAS xəbər verir ki, hadisə Qala qəsəbəsində baş verib. Belə ki, 1989-cu il təvəllüdlü Qədirova Ülviyyə Fəxrəddin qızı idarə etdiyi nəqliyyat vasitəsi ilə hərəkətdə olarkən anidən idarəetməni itirib. Nəticədə avtomobil yol kənarındakı dirəyə çırpılıb. Hadisə zamanı Ülviyyə Qədirova xəsarət alaraq xəstəxanaya yerləşdirilib. Ona sol qolun sınığı diaqnozu qoyulub. Faktla bağlı Xəzər rayon polis idarəsində araşdırma aparılır.